Artıq bir müddətdir ki, koronavirus pandemiyasının ölkəmizdə arealının genişləndirməsinin qarşısını almaq üçün işlər həyata keçirilir. Bir neçə gündür ümumiyyətlə xüsusi karantin rejimi tətbiq edilir. İnsanların vacib olmadığı təqdirdə küçələrə çıxmaması barədə xəbərdarlıq edilib. Qaydalara necə riayət edilir? Bunu sıradakı video materialdan biləcəyik. Ölkəmizdə xüsusi karantin rejimi tətbiq olunur və insanların vacib olmadığı halda küçələrə çıxmaması və çıxarkən də fərdi izolasiya vasitələrindən istifadə etmələri bir tapşırıq kimi qoyulub. Bəs vətəndaşlarımız bu qaydalara nə dərəcədə riayət edirlər? Biz görürük ki, çəkiliş apardığımız müşahidələrimiz nəticəsində də bəzi insanların hələ də fərdi izolasiya vasitələrindən istifadə etməmələrini görürük. Çəkiliş apardığımız bir neçə saat ərzində küçələrdə, bir vaxtlar insanların gür toplaşdığı parklarda belə insanlara rast gəlmədi. Çünki parkların ətrafı da insanların əraziyə gəlməmələri üçün dəmir məhəccərlərlə bağlanıb. Lakin yollarda, park ətraflarında yenə də gəzişən insanlar var. Bununla yanaşı, fərdi izolasiya qaydalarına riayət etməyənlər də çoxdur. Yaxınlaşıb soruşduqda isə müxtəlif bəhanələr gətirdilər. Xüsusi karantin rejimidir də bilirsiniz ölkəmizdə. Hər bir insan fərdi izolasiya vasitələrindən istifadə eləməlidir. Siz niyə istifadə eləmirsiniz? Mən istifadə eləmirəm. Tibbi maskadan niyə istifadə eləmirsiniz? Maska qaldı, yadıma dişdə qaldı. Niyə istifadə eləmirsiniz? Aptekdə bütün hər yerə aptek gəzmiş. Bir dənə dərmanı nə tapa bilmirik, maska tapa bilmirik. Haradan tapaq? Tibbi maskadan niyə istifadə eləmirsiniz? Mən çıxanda da bax şəhərdən çıxdım. Eləndə çıxmışam, əlcəyəm tamışam, maska taxmamışam. Xüsusi karantin rejimidir də, bu hər birimiz üçün lazımdır. Çölə çıxan deyiləm, da indi çıxmışam çölə. Qeyd edək ki, dünəndən etibarən karantin rejiminin qaydalarına riayət edilməsinə nəzarət üçün daxili qoşunların şəxsi heyəti də prosesə cəlb olunub. Artıq hərbçilər də polislə birgə nəzarət tədbirlərində iştirak edirlər. Bu isə təbii ki, vəziyyətin ciddi olduğundan xəbər verir. Bəzi vətəndaşlarımız özləri də digərlərindən vəziyyətin ciddiliyinə laqeyd qalmamağı tələb edir. Elə vətəndaşlar var ki, ciddi yanaşmırlar. Biz evdən çölə çıxmırıq, lazım olanlar da xəstəxanaya falan belə gedir. Ciddi almayanlar tək özlərini təhlükəyə atmır. Onlarla bərabər özünü qoruyanlara təhlükəyə atırlar. Ona görə məncə ciddi yanaşlar. Ən azından belə bir tədbirlər görülübsə, yəni ölkə əhalisinin sağlamlığı nəzərə alınır. Bu dövlətin tapşırığıdır. Ümumiyyətlə bütün dünyanı zənginləmiş bir xəstəlikdir. Bundan ehtiyatlı davranmaq lazımdır. Ən azından belədir də bu qaydalara riayət eləmək lazımdır. Müşahidələr göstərir ki, hər ötən gün koronavirusla bağlı vəziyyətin daha da faciəli olduğunu görürük. Bu səbəbdən məsuliyyətsiz davranış vəziyyəti daha da pisləşdirə bilər. Təsadüfi deyil ki, xarici ölkələrdə karantinə riayət etməyənlərə çox sərt davranılır. Ölkəmizdə güc strukturlarının nümayəndələri maarifləndirici söhbət aparmaqla insanları sosial izolasiya tədbirlərinə ciddi əməl etməyə çağırırlar. Amma vətəndaşlar özləri də vəziyyətin ciddiliyinin fərqinə varmalı və Ümumdünya Səhiyyə Təşkilatının eləcə də Nazirlər Kabineti yanında operativ qərargahın tapşırıqlarına riayət etməlidirlər. Elvin Dəmirli, Famil Akverdiyev, ATV Xəbər.